Fərhad bizdən kömək istəyir. Bu tamaşa nəyə lazımdır? Niyə ərimə bu qədər zülüm eləyirsiniz? Mən onu görmək istəmirəm. Onda biz ikimiz də ərlərimizlə sakit, rahat həyatımızı yaşayarıq. Bu yolla heç birimiz xoşbəxt ola bilməyəcəyik. Sənə hansı sərf eləyir? Gözəlin Əlişirlə qalmağı, yoxsa Fərhadla qalmağı? Qardaşımı çıxarmağın bircə yolu qalmışdı. Əlişir dəqiq həbsə düşəcək. Onu tutduracam. Anacan, hər şey yaxşıdır. Danış görüm, nə olub, hə? Nə məsələdir? Nə barədə danışmaq istəyirsən? Sən kimsən? Açmasan qapını sındıracam. Başı xarab olub? Heç nədən xəbərsiz. Kör-körə nə yaşamışam.